İsa vet Mesih'tir. Allah görüşmen yolu. İsa vet Mesih'tir. Günahlarım bağışlandı. İsa vet Mesih'tir. Ölümün gücü kırıldı. İsa vet Mesih'tir. Rabbimiz padişahımız İsa Mesih. Şembenin Rabbi İsa Mesih'i yad edin. Sonra İsa onlara dedi, İnsan şembe günü için değil, şembe günü insan için yaradılıb. Bax, bəşər oğlu şənbə gününün də sahibidir. Məsihdə sevilən kötüklər, biz bu dövdə yaradılış 3-15-ə uyğun olaraq İsa Məsihə şahidlik edən kötüklər Allahın arzusunu yerinə yetirərək dünya üzərə 2-3-7 ölkəni xilas edən qalanlarıq. Buna görə Bazar günü ibadəti bizim üçün çox vacibdir. Əgər Mark İncilə 2-ci fəsil 23-dən 28-ci ayələrə baxsanız, İsa şənbə vasitəsilə ibadətin həqiqi mənası haqqında danışıb. Birlikdə Allahın sözünə dərinləşək. Şənbə günü İsa taxıl sahələrindən keçirdi. O vaxt onun şagirdləri onunla birlikdə gedərək, əlləri ilə taxıl başaqlarını yığaraq yeydilər. Farisilər bunu görüb İsa'ya sual verdilər. Baxın, müəllim İsa, niyə şagirdləriniz şənbə günü qanuna uyğun olmayan işlər görməklə, qanunu pozurlar. İsa fərisələrə cavab verdi. Davudun və yoldaşlarının aclıq çəkdikləri zaman nə etdiyini oxumamısınızmı? O, Allahın evinə daxil oldu və yalnız kahinlərin yeməsi qanunu olan müqəddəs çörəyi yedi və həmçinin yoldaşlarına da verdi. Şənbə insan üçün yaradılmışdır. İnsan şənbə üçün deyil. Beləliklə, mən şənbənin sahibiyəm. Şənbə həftənin 7-ci gününə, yəni bugünün bazar gününə işarə edir. Başqa sözlə, bazar günü şənbənin sahibi olan İsa Məsihin günüdür. Buna görə biz insanlar üçün olan şənbəni ibadətlə və digər günlərdən fərqli olaraq qeyd edirik. O zaman şəfa möcüzələri baş verir. Allahın lütfü və firavanlığın gəldiyi, bütün problemlərin həll olduğu sevinç günü olur. İndiyə qədər ibadətlə bağlı bir yanlış anlama var. Bu, bazar günləri Allah üçün ibadət etdiyimizi düşünməmizdir. Bunu edərək Allahın xoşbəxt olacağını və bizi bərəkətləndirəcəyini zən etməyimizdən qaynaqlanır. Şeytan hələ də bizi ətin gözləri ilə görməyə, qulaqlarımızla eşitməyə və safsata danışmağa məcbur edir. Nəticədə bizi İncilin meyvəsindən məhrum bir imansızlığa sürükləyir. Buna görə şənbənin Rəbbi və tam cavab olan İsa Məsihi xatırlamalı və adını güclü bir şəkildə çağırmalıyıq. İsa Məsihdir. Biz Allahın övladlarıyıq. Bütün problemlər həll olundu. Ey şeytan, bizdən uzaq dur. Müqəddəs ruh bizi doldur. Universal müjdəçilik bu dünyanın sonuna qədər
biz Allah'ın şahidiyik. Şənbə haqqında öyrənmək istəyirikmi? Allah insanı öz sürətinə yaratdı və çox yaxşı olduğunu ifadə etdi. Və 7-ci gün olan ilk şənbədə insanlara bir mesaj verdi. Bütün şeylər yaradılmazdan əvvəl qaranlıq, boşluq və qarışıqlığın cüvvələri şeytan artıq bu dünyaya idilər. Şeytanın tələsinə düşməyin. Allah insanları şeytanın təsirindən ayırmaq istəyirdi. Lakin insanlar ilana girmiş olan kurnaz şeytanın yalanlarına aldandılar. Sonuçta Allah'ın sürətini itirdilər və Edenin bərəkətlərindən məhrum oldular. Hər kəs Yahya 8:44-də qeyd olduğu kimi yalanların atası şeytanın tələsinə düşdü. Onlar həyatlarını qorxu içində ölüm gücünə sahib olan şeytana xidmət edən kafirlərin qədər günündə yaşayaraq keçirdilər. Ölüm gücünə sahib olan şeytan qəlblərimizə doğru raketlər atır. Buna görə kafirin günündən qaçmaq üçün yaradılış 3-15 qadının nəsli İsa Məsihi qəbul edərək Allahın övladı olmalı və şənbəni mütləq qeyd etməliyik. İsa Məsihdir, İsa Məsihdir. Bu etirafın fərq yaratmadığını düşünürsünüzmü? İsa Məsihdir etirafı bütün faciələri dayandırma qüdrəti və ölüm gücündən tutulmamağımız üçün Allahın bizə verdiyi mütləq sirdir. İsa Məsihdir. Bu cavab olmadan bədənimizdəki üç lənət heç vaxt həll olunmayacaq. Ona görə də Allah bu üç lənəti həll etmək üçün bizə Məsihin üç qat gücünü vermişdir. Əsl Peyğəmbər Məsihi qəbul etdikdə Allahla görüşmək yolu açılır. Əsl kahin Məsih sizinlə olduğunda başınıza nə gəlirsə gəlsin, lənətləri və fəlakətləri yıxan Allahın gücünə sahib olan biri olursunuz. Canımızı qaranlıq nə qədər örtərsə örtsün, qədim ilan şeytanın başını əzən Məsihin şahlıq hakimiyyəti olduğu müddətcə narahatlığa yer yoxdur. Şənbənin Rəbbi olan İsa Məsih Allahın gücü və qüdrətini təcəssümüdür. Yahya 8:44-də təsvir edilən şeytanı yenməyə imkan verir. Bu şeytan bizə içimizdə Allah olmadığını yalan danışmağa və həris yaşamağa təhrik edir. Bunu yadda saxlayın və ruhani mübarizəyə diqqət yetirin. Allahın sözünü anlamağınız həyəcan və minnətdarlıqla dolu bir bazar günü keçirməyinizi və hər gün Məsihdə sevinç və maraqla yaşayan Allahın bərəkətləri toplusu olmağınızı arzulayıram. Qüdrətli Allah, Allahdan ayrı, günahın gücü ilə tutulmuş və şeytana yem olmuş, qorxu içində yaşamaqdan başqa çarəsi olmayan bizlərə, bütün problemləri çözən İsa Məsih adıyla, qurtuluşu və Allahın xoşbəxt övladları kimi yaşama imkanını verdiyiniz için minnətdarıq. Hər gün şənbənin Rəbbi olan İsa Məsihi yad edərək, şeytanın başını əzməyə odaklanan
və dünyanın xristiyanlaşdırılması arzusunu və çağırışını qəbul edən ruhani zirvələr olmağımızı xahiş edirik. İsa Məsihin adı ilə dua edirik. Amin.